Bölgelerde yol infrastrukturunun yeniden qurulması həm də kənd təsərrüfatının inkişafına təkan verir. Bu məqsədlə suvarma sistemleri də yenilənir. Qərb bölgəsində kapital qoyuluşuna görə ən böyük layihələrdən biri olan Şəmkir maşın kanalının da imkanları artırılır. 3 rayonun əkin sahələrini suyla təmin edən kanala Şəmkir su ambarından ikinci xəttə çəkilir. Yaxın vaxtlarda istismara veriləcək. Qərb bölgəsində ən iri melioratif layihələrdən biri hesab olunan Şəmkir maşın kanalının bir xətt üzrə qidalandırılaraq istifadəyə verilməsi təxminən Şəmkir, Samux və Coranboy rayonları arasında mövcud olan 30 min hektardan artıq əkin sahəsinin vaxtında və səmərəli suvarılmasının təminatını həyata keçirir. Son illərdə əkin sahələrinin genişləndirilməsi kanalın suyuna olan tələbatı artırıb. Buna görə də əlavə ikinci qidalandırıcı xətt çəkilir. 7 kilometr uzunluğunda olan qidalandırıcı borunun çəkilişi artıq yekunlaşdırılır. Həmçinin suyun mənbədən götürülüb kanala çatdırılması üçün nasos stansiyası qurulur. Bu 3 rayonun suvarılmasında 30 minə yaxın hektar suvarılması var. Bu ikinci layihəmiz böyük layihədir, bildiyiniz kimi. Bu layihə də ərsəyə çatıb, başa çatandan sonra demək olar ki, daha böyük hektarların, 30 min yox, bəlkə də daha çox hektarların suvarılmasına öz töhfəsini verəcəkdir və kanalımızda və ərazilərimizdə, rayonumuzda və bölgələrdə su problemi demək olar ki, tamamilə aradan qaldırılacaqdır. Suvarma suyunun əkin sahəsinə itkisiz çatdırılması üçün kanal üzərində müxtəlif təyinatlı hidrotexniki qurğular inşa edilib, paylayıcı qonlar tikilib. Yeni xəttin istifadəyə verilməsi ilə 1000 hektarlarla torpaq sahəsi əkin dövriyyəsinə qatılacaq. Mövcud xəttdə aparılan təmir bərpa işləri də əkin sahələrinin suvarılmasını yaxşılaşdırıb. Əvvəllər bu sahədə suvarma problemində çox böyük problemlər yaşanırdı. Daha sonra bu problemler tam olarak aradan qalxdı ve fermerler de öz əkdikləri, becərdikləri, məhsulları vaxtı-vaxtına sormağa göre yaxşı nəticələr, yüksək məhsuldarlıq əldə elədilər ve bu da həm öz kənd təsərrüfatında çalışan işçilerin öz rifah halını, sosial rifah halını yaxşılaşdırmasına gətirib çıxardı. Qeyd edək ki, maşın kanalı su ilə qidalandıran Şəmkir çay su anbarı 2015-ci ildə istifadəyə verilib. Bu, su tutar vasitəsilə əkin sahələrinin suvarılması ilə yanaşı, Gəncə şəhəri, eləcə də Samux və Şəmkir rayonları içməli su ilə təmin olunur. Xaliq Qurbanlı, Sədan Zeynalov, Amal Alışarlı, Xəbərlər.